Axşamınız xeyirli olsun, əziz məzunlar, əziz qonaqlarımız, hər birinizi Kristalda xoş gördük. Bugün Azərbaycan Dövlət İqtisad Universiteti UNEK üçün tarixi bir andı və tarixi bir axşamdı. Bugün 5264 nəfər, o cümlədən 3659 bakalavr və 1605 magistr məzun olur. Məzun gününüz mübarək olsun. Bugün Kristalda bir tarix yazılacaq. Bir tarixi sizinlə bərabər yazacağıq. Və əlbəttə ki, bugün bizimlə bərabər gələn bütün qonaqlarımız, həm məzunlarımızın yaxınları, istəyərdim sizinlə, məzunlarımızla bərabər bugünümüzə başlamaq üçün hamılıqla bir yerdə gürültü alqışlarımız gəlsin və bu alqışlarla məzun gecəmizə başlayırıq. Başlayırıqsa, mən ötən ildə sizin məzun gününüzdə qonağınız idim. Ötən il biz sizinlə bərabər Azərbaycanımızın zəfərini bərabər qeyd edirdik. Amma bu ilki məzunların bir daha xoşbəxtliyi ondadır ki, biz artıq bu məzunlarımızla, 2024-cü ilin məzunları ilə, UNEK məzunları ilə bütöv Azərbaycanımızı qeyd etmiş olacaq. Çünki biz artıq bütövük. Bütün Azərbaycanımız boyunca Azərbaycanımızın üç rəngli bayrağı dalğalanır. Biz suverenliyimizi bərpa etdik. Ali Baş Komandanımız başda olmaqla bizə miras qalan bu vətən torpaqlarının hər birində Azərbaycanımızın üç rəngli bayrağı dalğalanır. Ümumilli lider Heydər Əliyevin vətən sevgisi ilə alışıb yanan, coşan Azərbaycanımız, Azərbaycan gəncliyi məhz Ali Baş Komandanımızla bərabər irəliyərək bir yerdə biz Azərbaycanımızı bütöv etdik. Bu yolda canından keçən şəhidlərimizin ruhu qarşısında baş əyirək, vətən müharibəsi iştirakçıları, qazilərimizə can sağlığı arzulayırıq. Xüsusilə vurğulamaq istəyirəm ki, həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsində də məhz UNEK tələbələri də, İqtisad Universitetinin tələbələri də qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə yüksəliblər. 1-ci Qarabağ müharibəsində 18 şəhidi, 2-ci, yəni 44 günlük zəfər müharibəsində məhz qələbəmizdə də bizim 30 şəhidimiz var. Bununla bərabər biz yenə də vətənimizin keşiyində dayanmağa tam olaraq hazırıq. Bu zəfəri yaşadanları yaşatmağa hazırıq. Əziz qonaqlarımız, bugün sizinlə bərabər, əziz məzunlar, bugün sizinlə bərabər biz daha bir ilkə imza atacağıq. Hamınızdan xahiş edirəm ki, tədbirimizə başlamaq üçün ayağa qalxaq. Azərbaycan Respublikasının dövlət himnini səsləndirəcəyik, amma hamılıqla bərabər, 17 mindən artıq insanla bərabər ilk dəfə biz Azərbaycan Respublikasının dövlət himnini həm də bərabər səsləndirəcəyik. Hal-hazırda Azərbaycan Respublikasının dövlət himni səslənir.
Var olsun müstəqil bütün Azərbaycanımız və biz sizin məzun gününüzü bir daha təbrik edirik. Xatırlatmaq istəyirəm ki, hal-hazırda biz sizə UNEK haqqında da məlumat vermək istəyirik. 1930-cu ildə əsası qoyulan Azərbaycan Dövlət İqtisad Universiteti UNEK tələbələrə keyfiyyətli və əmək bazarının tələblərinə cavab verən biliklər prioritet seçmiş dünya səviyyəli universitet olmağı hədəfə almışdı. Tədrisin interaktiv və müasir texnologiyalar əsasında təşkilini həyata keçirən UNEK atdığı hər bir addımla dünya reyting agentliklərində mövqeyinin daha da yüksəlməsinə səbəb olmuşdu. 20 min tələbənin təhsil aldığı UNEK-dən bu gün 5264 tələbə və magistr məzun olur. Ürəkdən bu dəyərli məzunlarımızı bir daha təbrik etmək istəyirik. Və mən böyük məmnuniyyətlə istəyərdim ki, hal-hazırda bütün məzunlarımız və qonaqlarımızla bərabər bu səhnəmizə, amma gürültülü alqışlarınızla, hər zaman gəncliyimizin yanında olan, hər zaman tələbələrinin yanında olan, tələbələrin uğuruna sevinən çox əziz, çox dəyərli UNEK rektoru, professor Ədalət Muradovu dəvət etmək istəyirəm. Və həmçinin bu səhnəyə elmi şura üzvləri də sizin alqışlarınızla və ən əsası UNEK himninin sədaları altında alqışlarınızla dəvət olunurlar. Məzunlar, ayağa qalxaq, UNEK himni səslənir. Güclü uğurlu, fəal tələbələr, birliyə sahibik, yolumuz açıq, məqsədə çatacaq, gəncik biz açıq. Tələbə ürəlik, ixtisasla çox, birlikdə gülləyik, bizə də gül yox, iqtisad gələcəyini səhnəmə qoydu. Gənclik, eşq olsun məzunlar, səsiniz gəlsin bir daha gürültülü alqışlarımızla qarşınızdadır. 2024-cü il Yaşıl Dünya naminə həmrəyli ilində də, bax bu gün də, bu tarixdə sizin üçün bir tarixdir. Mən böyük məmnuniyyətlə istəyərdim ki, hal-hazırda böyük məmnuniyyətlə
cənab rektorumuz və elmi şuranı bir daha salamlayım. Ürəkdən alqışlayaq. Və sözü professor UNEK rektoru Ədalət müəllim Muradov sizə təqdim edirik. Əziz məzunlar, çox hörmətli valideynlər, dəyərli qonaqlar. Sizin hər birinizi salamlayıram və bizi bir yerə toplayan bu təntənəli gün, məzun günü münasibəti ilə bütün məzunlarımızı ürəkdən təbrik edirəm. Şübhəsiz ki, bu günün qəhrəmanları məzunlarımızdır və mənim indi söyləyəcəklərim də onlara ünvanlanır. 4 ildə tələbə kimi sizə istədiyimiz tövsiyələri, bilikləri vermək imkanımız oldu. Bacarıqları aşılamaq fürsətimiz oldu. Bugün ilk dəfə sizə məzun kimi müraciət edirəm. Sizi salamlamaq üçün bizim universitetimizin məzunlarından biri olan Kənd Təsərrüfatı Naziri hörmətli Məcnun müəllim bugün buradadır. Mən Məcnun müəllimə öz adımdan, sizlərin adından və Azərbaycan Dövlət İqtisad Universitetinin kollektivi adından bu məclisə, bu tədbirə qatıldığına görə təşəkkür edirəm. Eləcə də bugün İdman və Gənclər Naziri çox hörmətli Fərid müəllim Qayıbov sizləri salamlamaq, sizlərə xoş arzular çatdırmaq üçün burada sizlərlə birlikdədir. Mən Fərid müəllimə də ayrıca təşəkkürümü bildirirəm. Eləcə də Milli Məclisin deputatları, bir sıra digər qonaqlar, Daşkənd Dövlət İqtisad Universitetinin rektoru, bizim ortaq diplom layihəsini reallaşdırdığımız Yunanistan Qərbi Makedoniya Universitetinin nümayəndə heyəti, eləcə də Türkiyənin Sakarya Universitetinin nümayəndəsi sizi salamlamaq üçün buradadılar. Mən onları da salamlayıram və sizlərin adından təşəkkür edirəm. Bugünkü məzun gününün əvvəlki illərdən bir neçə fərqi var. Onlardan biri ondan ibarətdir ki, bugün bizim məzun gününə UNEK Zaqatala filialının tələbələri də qatılıblar. Mən onları da salamlayıram Bakıda. Bugünkü məzun gününün bir başqa fərqi isə ondan ibarətdir ki, biz 4 il əvvəl universitet daxili ikili diplom proqramına imkan verdik. Biz şərait yaratdıq ki, bizim tələbələrimiz 4 il ərzində 2 diplom əldə edə bilsinlər. Artıq o proqramı tamamlayan tələbələrimiz var. Onlardan 6-sı bugün universitetimizin 2 diplomunu əldə edəcəklər. Əziz məzunlar, demək olar ki, siz ilk ən böyük uğura 4 il əvvəl tələbə adını qazananda imza atmışsınız. Bugün isə böyük bir şərəf və iftiharla UNEK-dən məzun olursunuz. Həyəcan, imtahan sessiya stresi, təlaş, məhz tələbə həyatına xas olan sevinç və kədər, ömrünüzün təkrar olunmaz tələbəlik illəri sizlərin həyatında silinməz iz buraxaraq geridə qaldı. Bugün siz universitetdən ayrılırsınız. Çox çətin, keşməkeşli, maraqlı, rəngarəng həyat sizləri gözləyir. Bu 4 ildə qazandığınız biliklər və bacarıqlar sizlərin əlində bir silah, bir alətdir. Və bundan sonra ortaya çıxacaq həyat və karyera hekayəniz artıq bu alətdən necə və hansı dərəcədə istifadə edəcəyinizdən asılıdır. Hər birinizə həyatınızın yeni mərhələsində uğurlar arzu edirəm. Dəyərli məzunlar, siz hər baxımdan maraqlı hadisələrlə zəngin, inkişafın sürətlə getdiyi bir vaxtda məzun olursunuz. Azərbaycan dövləti yeni-yeni uğurlara imza atmaqda davam edir. Prezidentimiz İlham Əliyevin yaratdığı yeni Azərbaycanın yeni dövrünün məzunlarısınız. Bu baxımdan siz daha şanslısınız. Mən sizlərə inanıram, əziz məzunlarımız. Sizin əməyinizin, ortaya qoyduğunuz fədakarlığın gözlədiyiniz nəticələri verəcəyinə inanıram. Bu əminlik ümummilli lider Heydər Əliyevin müəyyənləşdirdiyi və bu gündə Prezident Cənab İlham Əliyevin çox böyük həssaslıqla davam etdirdiyi gənclər siyasətinə və birinci vitse prezident Mehriban xanım Əliyevanın təhsilə daim diqqət və qayğısına əsaslanır.
milli, mənəvi dəyərlərin qorunmasında gənclərin rolunun yüksəlməsi, tarixi kökə bağlılıq, vətənpərvər ruhda tərbiyə, elmi intellektual potensialın və gənclərin dövlət idarəçiliyində rolunun artırılması, Azərbaycan dövlətinin beynəlxalq aləmə inteqrasiyasının yaratdığı imkanlardan gənclərin yararlanması üçün möhkəm əsasların yaradılması da məhz Prezident İlham Əliyevin siyasətinin strateji hədəfləridir. Bugün qarşımızda məzun kimi duranlar nə istədiyini bilən, hədəflərini artıq müəyyən etmiş, iş həyatına hazır olan gənclərdir. Siz sabah Azərbaycanın iqtisadi inkişafının, rifahının aparıcı qüvvəsi, bilavasitə iştirakçısı olacaq Azərbaycanın parlaq gələcəyinin təminatçılarısınız. Bugünün tələblərinə cavab verən mütəxəssisləri, yenilikləri mənimsəmiş, müasir dünya ilə ayaqlaşan məzunları sizləri yetişdirdik. Sizlərlə birlikdə tələbələrin öz üstünlüklərini göstərməyə və sübut etməyə imkan verən fərqli mühit yaratdıq. Universitetin gələcəyi ilə bağlı məsələlərdə tələbələri bərabər hüquqlu tərəfə çevirdik. Tələbələrin özünü idarə etməsi modelini qurduq. Tələbələrimizin innovativ və kreativ düşüncə tərzinin formalaşmasına çalışdıq. İnsani keyfiyyətlərin hər şeydən uca durduğunu öyrətdik. Təcrübə qazandırdıq. Özünüzə inam, müstəqil qərar vermə bacarığı aşıladıq sizlərə. Hamısı, hansı mövqədə olursunuzsa olun, hər birinizin dövlətimizə, vətənimizə xeyirli bir övlad, vətəndaş olacağınıza əminəm. Əziz məzunlar, Azərbaycanın yeni-yeni uğurlarına məhz sizlər, bugünkü məzunlar imza atacaqsınız. Dövlətimizin rifahına, hər tərəfli inkişafına UNEK məzunlarının öz töhfələrini verəcəyinə əminəm. Bu yolda UNEK ailəsi olaraq daim sizlərə dəstək olmağa davam edəcəyik. Unutmayın ki, universitetimiz sizin qazanacağınız uğurlar sayəsində daha da güclənəcəkdir. Dəyərli müəllimlərimiz, buradan sizlərə dərin minnətdarlığımı bildirirəm. Qarşıya qoyduğumuz hədəflər naminə qazanılan uğurlarda hər birinizin əvəzsiz rolu var. Gənclərə müasir bilik və bacarıqlar qazandırmaqla məsuliyyətli, həm də şərəfli müəllim peşəsinin öhdəsindən layiqincə gəldiniz. 4 il boyunca təhsil verdiyiniz bu parlaq gənclər sizin möhtəşəm əsərinizdir. İnanıram ki, məzunlarımız həyatda özlərinə layiqli yer tapdıqca sizi daim minnətdarlıq hissi ilə anacaqlar. Sizlər də hər zaman öz tələbələrinizlə xatırlanacaqsınız. Əməyiniz onların əldə etdiyi uğurların bir parçası kimi əks olunacaq. Əziz valideynlər, bugün hər birinizin qürurla toplaşdığımız məzun günü sizlərin əvəz olunmaz, fədakar zəhmətinizin nəticəsidir. Geridə qoyduğumuz illər ərzində həm tələbələrimizə, həm də bizə dəstək oldunuz. Sizlər dərin minnətdarlıq hissinə layiqsiniz. Hər birinizə sağ olun deyirəm. Bugün Azərbaycan Dövlət İqtisad Universitetindən 5264 tələbə məzun olur. Əziz məzunlar, unutmayın ki, hər bir sabah bugündən başlayır. Bir daha sizləri, bugünün sevincini sizlərlə bölüşən valideynlərinizi, 4 il boyunca sizlərlə çiyin-çiyinə çalışan hər bir müəlliminizi, bütövlükdə universitet kollektivini, bu tədbirin ərsəyə gəlməsində əməyi olan hər kəsi təbrik edir və hər birinizə təşəkkürümü bildirirəm. Əziz məzunlarımız, yolunuz hər zaman açıq olsun. Məzunlarımızın valideynlərinə gözünüz aydın olsun deyirəm. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun. Bu gürültülü alqışlarımız həm valideynlər, həm məzunlar tərəfindən sizin üçündür. Cənab rektor, çox sağ olun çıxışınıza görə, minnətdarıq. Amma sizdən bir xahişimiz olacaq ki, siz bizimlə bu səhnədə qalmalısınız. Amma mən yenə də böyük məmnuniyyətlə istəyərdim ki, elmin sirlərini öyrətdiyinilən bu məzunlarımız, dəyərli elmi şura üzvlərini ürəkdən alqışlasınlar, çünki biz onları yola salacaq. Buyurun, çox sağ olun. Thank you.
Elmi şura üzlərini yola saldıq. Cənab rektor, sizinlə bərabərik. Görün, nə qədər cəmiyyətimizə yararlı övladlar bəxş edirsiniz. Və məhz bu da İqtisad Universitetinin kökü, təməlidir. Mən hal-hazırda böyük məmnuniyyətlə istəyərdim ki, bizim dəyərli məzunlarımızı, 2024-cü ilin məzunlarını, bütöv və suverenliyini bərpa etmiş Azərbaycanımızın məzunlarını təbrik üçün bu səhnəyə UNEK-in fəxri məzunu, Azərbaycan Respublikasının kənd təsərrüfatı naziri Məcnun Məmmədovu dəvət edim. Məcnun müəllim, xoş gəlmisiniz və hal-hazırda sizi bu səhnəyə dəvət edərək məzunlarımızla baş-başa buraxırıq. Buyurun. Hörmətli müəllimlər, əziz valideynlər, dəyərli məzunlar. Bugün burada çıxış eləmək mənim üçün sevincli olduğu qədər ilə, böyük bir fəxr hissi ilə qeyd eləmək istəyirəm ki, sizin qarşınızda çıxış eləmək və öz fikirlərimi paylaşmaq çox xoşdur. Düz 20 il əvvəl mən də sizin kimi eyni həyəcanı keçirirdim, eyni hissləri keçirirdim. Və İqtisad Universitetinin Uçuq İqtisad Fakültəsinin məzunu olmuşdum. Qeyd etmək istəyərdim ki, ilk növbədə sizi bu həyatınızın çox əhəmiyyətli bir mərhələsini başa vurmağınız münasibəti ilə təbrik etmək istəyirəm. Eyni zamanda da qeyd edeyim ki, acı bir həqiqəti də çatdırım ki, həyatınızın ən gözəl, ən dəyərli günlərini geridə qoydunuz. Bu ilin məzunları, əsas da bakalavr məzunları belə başa düşürəm ki, pandemiyanın tüğyan etdiyi dövrdə birinci kursa qəbul olmuşdular və sizin təhsil dönəminiz pandemiya 44 günlük Azərbaycanın şanlı tarixinin, qəhrəmanlıq tarixinin yazılması dövrünə dənk gəlir. Bir günlük hərbi əməliyyatın keçirilməsi dövrünə dənk gəlir və eləcə də Cənab Prezident tərəfindən Qarabağ probleminin tarixin dərinliklərinə göndərilməsi dönəminə dənk gəlir. Bu sizin üçün çox önəmli və çox özəl olmalıdır deyə düşünürəm. Sizin bəxtiniz gətirdi ki, siz 2024-cü ildə bir məzun olaraq qalib bir xalqın məzunusunuz. Ərazi bütövlüyünü tamamilə bərpa etmiş bir dövlətin məzunusunuz və suverenliyini tam bərpa etmiş Respublikanın məzunusunuz. Və Respublikanın suverenliyini bərpa etmiş ilk məzunlarısınız. Bu münasibətlə də mən sizi təbrik etmək istəyirəm. Bir zamanlar İqtisad Universitetində oxuyanda bizim bir müəlliməmiz var idi, Azərbaycan tarixi müəlliməmiz, Afeli xanım. Onun bir gözəl sözü var idi. Deyirdi ki, balıq təmizləyəndə quyruqdan təmizləyərlər. Bugün siz kariyeranızın, həyat yolunuzun, kariyera-həyat yolunuzun başlanğıcındasınız. Bugündən siz özünüzü nə dərəcədə sağlam yetişdirsəniz, dürüst yetişdirsəniz, vicdanı yetişdirsəniz, əminəm ki, illər sonra tutacağınız vəzifələrdə, gələcəyiniz, görəcəyiniz işlərdə, gələcəyiniz pillələrdə uğurlu nəticələr qoyacaqsınız. Azərbaycanın inkişafı naminə çox gözəl işlər görə biləcəksiniz. Təhsilinizi başa vurmağınızla düşünməyin ki, təhsilə siz tamamilə vida edirsiniz. Kariyera həyatınız boyunca daim peşəkarlıq səviyyənizi artırmağınızı, özünüzü yetişdirməyinizi, daim müxtəlif təlimləri, treninglər almağınızı sizə tövsiyə edərdim. Çalışın, görəcəyiniz işi mütləq sevin və bir az daha dəqiqləşdirim, sevəcəyiniz işi işlə məşğul olun. Ümid edirəm ki, həyatın sınağından qorxmayacaqsınız. Uğurla çıxacaqsınız. Həm valideynlərinizin, həm sizdən gözləntiləri olanların hər kəsini başını uca edəcəksiniz. Əziz məzunlar, çalışacağım, çox vaxtınızı almayayım və burada qısaca olaraq dayanım. Azərbaycanın gələcək inkişafı sizin peşəkar inkişafınızdan,
sizin özünüzü dövlətə, xalqa, Azərbaycana adamağınızdan asılıdır. Bir daha hamınızı məzun günü münasibəti ilə təbrik edir, gələcək kariyeranızda uğurlar arzu etmək istəyirəm. Və ölkəmizdə qısa müddət sonra gətirəcəyiniz faydaları, əhəmiyyətli nailiyyətləri qeyd edəcəyinizi ümid edirəm. Necə ki, 20 il öncə mən sizin aranızda bir məzun idim və 20 il sonra burada çıxış edirəm. Arzu edirəm ki, 20 il sonra da sizin aranızda bir neçə məzununuz bu kürsüdən 2044-cü ilin məzunlarını qarşısında çıxış eləsin. Uğur olsun. Minnətdarım. Amma siz də xahiş edəcək getməyəsiniz, çünki sizin üçün də bu özəl gün, məzun günü üçün bir sürpriz təqdim olunub. Artıq məzunlar, qonaqlarımız monitordan görürlər. Siz də baxa bilərsiniz. Diqqətlə baxın. Bakalavr diplomunun əlavəsi bugün cənab rektor tərəfindən sizə təqdim olunacaq. Qiymətlərə baxırıq. Hamısı əladır. Və hal-hazırda da cənab rektor sizə hədiyyəsini təqdim edir. Buyurun. Məcnun bəy, siz getməyəcəksiniz. Bir neçə dəqiqə də sizdən xahiş edəcək ki, bizimlə bərabər burada qalasınız və hal-hazırda biz davam edəcəyik. Cənab rektor çıxışında söylədi ki, ikili diplom proqramının artıq bu il yekunlaşdı və qaliblər var, mükafatlandırılanlar var və bu ikili diplomlara layiq görülənlər var. Ona görə də mən böyük məmnuniyyətlə istəyərdim ki, İkili diplom proqramının bitirənlər səhnəyə dəvət olunsunlar. Hüseynli Kamilə, Kamal qızı. Abdullayev Tapdıq Vüsal qızı, oğlu. Mehdiyev Hüseyin İntiqam oğlu. Hüseynova Ayan Abuzər qızı. Nəhmədova Fidan Turab qızı. Qurbanova Aysu Rüstəm qızı. Və hal-hazırda qarşımızda ikili diplom proqramını bitirənlər dayanıblar. Buyurun. İlk olaraq məzun, fəxri məzunumuz öz hədiyələrini təqdim edir. Təbrik edirik və istəyərdik ki, Məcnun müəllim, sizi də dəvət edək. İkili diplom proqramını bitirənlərə xüsusi hədiyyələr təqdim olundu və bir xatirə şəkli çəkiləcək. Və hər birinizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun. Həm bizim ikili diplom proqramının tələbələrini yola salırıq. Cənab rektor, həm sizə, həm Məcnun müəllim, sizə təşəkkürümüzü bildiririk ki, bu özəl gündə yenə də bizim yanımızda olduğunuz gəncliyin yanındasınız. Təşəkkürlər, minnətdarıq.
Və tələbələrimizi yola saldıqsa, böyük məmnuniyyətlə istəyərdim ki, hal-hazırda 2024-cü il üzrə UNEC-dən ən yüksək balla məzun olan tələbənin adını açıqlayaq. Bu, 99,33 balla Beynəlxalq İqtisadiyyat Məktəbinin tələbəsi Əlizadə Sübhan Namətoğludur. Dəvət olunur. Və hal-hazırda əziz rektorumuz hədiyyələr təqdim olunsun, xahiş edirik. Bizim ən yüksək balla məzunumuza digər məzunlarımız səsinizi eşitmək istəyirik. Gürültülü alqışlar gəlsin. Təşəkkürlərimizi bildirərək indi sizi yola salacağıq. Çox sağ olun, minnətdarıq. Çünki bizim ən yüksək bal toplayan məzunumuz qarşımızdadır. Hədiyyələr təqdim olundu və təbii ki, ən yüksək bal toplayan məzunun biz arzularını ürək sözlərində eşitməliyik. Buyurun. Əziz müəllimlər, valideynlər, tələbələr və qonaqlar. UNEC-də keçirdiyim 4 il ixtisasım üzrə əhəmiyyətli biliklərə yiyələnməyimdə mühüm rol oynadı. İnanıram ki, bu illər ərzində əldə etmiş olduqlarım gələcək təhsil həyatımda və peşəkar karyeramda müvəffəq olmağımı təmin edəcəkdir. Əlbəttə ki, universitet illərini həyatıma yalnız akademik töhfəsi ilə deyil, eyni zamanda şəxsiyyətimin formalaşmasına təsiri, mənə qazandırmış olduğu həyati bacarıqlar, dostluq və yoldaşlıqlar ilə də xatırlayacağım. Əminəm ki, universitet illəri hər birimizin həyatında silinməz xatirələrlə iz qoydu və ümid edirəm ki, bu illəri geridə qoymaqda olduğumuz bu gün hər bir kəsin həyatında daha uğurlu gələcəyə açılan qapı rolunu oynayacaqdır. Bu illəri geridə qoymaqda olduğumuz bu gün burada olmağıma görə mən bu yolu birlikdə addımlamış olduğumuz sağlam rəqabət və qarşılıqlı dəstək mühitində heç bir zaman əskiliyini hiss etməmiş olduğum tələbə yoldaşlarıma, həmçinin zəngin bilik və təcrübələri ilə yolumuza işıq tutmuş olan professor müəllim heyətinə sonsuz təşəkkürlərimi bildirirəm. Həmçinin universitetimizin inkişafı və təhsil keyfiyyətinin qorunmasında əməyinə görə cənab rektorumuza və universitet əməkdaşlarına və təbii ki, sonsuz sevgisi və dəstəyi ilə məni hər zaman irəliyə daha bir addım atmağa sövq etmiş olan ailəmə, valideynlərimə dərin minnətdarlığımı bildirirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Təşəkkürlər, heç yana getməyəcəksən, bizimlə bərabərsən və UNEC-in ən gözəl ənənələrindən biri də məhz yüksək balla məzun olanların tədris binasının həyətində Fəxri Daşa ən yüksək bal toplayan 2004-cü il məzununun adının həkk olunmasıdır. Həmin kadrları gəlin bərabər izləyək və hal-hazırda bu görüntüləri sizinlə bölüşmək istəyərdik ki, tədris binasının həyətində Fəxri Daşa ən yüksək bal toplayan 2024-cü ilin məzununun adı həkk olunur. Video görüntümüz təqdim olunsun. Thank you.
Təbriklərimizi səsləndiririk. Gürültülü alqışlar da gəlsin. Və biz hazırda yenə də sizinlə davam edəcəyik. Sizinlə davam ediriksə, mən böyük məmnuniyyətlə istəyərdim ki, bu ənənəni davam etdirərək hal-hazırda səhnəyə 3-cü kurs üzrə ən yüksək 99.2 bal toplayan Beynəlxalq İqtisadiyyat Məktəbinin tələbəsi Şamilzadə Günay Ruslan qızını dəvət edim. Universitetin məzun birincisi. Üçüncü kurs birincisinə bayrağı təhvil verir. Bu məqamların hər birində bütün məzunlarımız və qonaqlarımızla bərabər gürültülü alqışlarla davam etdirməliyik. Hal-hazırda təhvil aldığınız bayrağı dalğalandıracaqsınız. Siz bayrağı dalğalandırırsınız. Əlizadə Süphan isə hamıdan xahişimiz var ki, sakitçiliyə riayət edək. Tam sakitçilik olsun, çünki məzun andı oxunacaq. Buyurun. Aldığımız təhsilə, qazandığımız ixtisasa daim layiq olacağımıza, onun bizə qazandırdığı məsuliyyətin hər zaman fərqində olacağımıza, hansı şərtlər altında olmağımızdan asılı olmayaraq, bilik və bacarıqlarımızı yalnız xoş niyyətə istifadə edəcəyimizə, vətənimiz Azərbaycana və bütün bəşəriyyətə faydalı olacağımıza, yünək adını hər zaman uzaq tutacağımıza, universitetimizin qazandırdığı dəyərlərə daim sadiq qalacağımıza, özümüzü və biliklərimizi hər yöndə yüksəltməyə çalışacağımıza and içirik. Və hal-hazırda bu and içildi. Biz bütün tələbələrimizin hər birinə, bax, bu səhnədən tələbə andını and içməyə arzulayırıq. Minnətdarlığımı bildirirəm və hal-hazırda mən hər ikinizi yola salacağım. Çox sağ olun, uğurlarınız bol olsun deyirik. Bugün 2024-cü ilin məzunu olaraq qarşımızda da məzunlarımız var. Bir daha özümüzü gürültülü alqışlardan ürəkdən təbrik edək. Vaxt zaman gəlib çatır. Vaxt zaman çatır ki, həmin o məqamı yaşayaq. Əziz məzunlarımız, hazırsınızmı? Azərbaycanımızın gələcəyi olaraq ilk addımlarınızı atacaqsınız. Siz UNIQ-in məzunları olaraq bir tarix yaşayırsınız. Amma vaxt ondan ibarətdir ki, xahiş edərdim, hamı ayağa qalxsın. Hamı papaqlarını bərk saxlasın. Çünki məhz o an, o məqam, o zaman gəlib çatır. Bunun üçünsə, hər birimiz hazırıqsa, diqqətli olmalıyıq. Bir balaca yaxın gələ bilərsiniz. Yaxın gəlin. Yaxın gəlin, əziz məzunlarımız. Diqqət, diqqət. Bütün məzunlarımız papaqlarını hazır saxlasınlar. Diqqət monitorlarımıza. Çünki o an artıq başlayır. Bir yerdə on. Sizi təbrik edirik bir daha bütün qonaqlarımızla bərabər. Əziz məzunlarımız, hər birinizdən gürültülü alqışlar rica edəcəm.